Rusiyanın xarici kəşfiyyat xidmətinin rəhbəri Sergey Narışkinin Bakıya səfərindən sonra bu xidmətin açıqlaması Azərbaycanı rəsmən rüsva elədi. Yəni, biz əslində çoxdan bilirdik ki, Rusiya xüsusi xidmət orqanları Azərbaycan xüsusi xidmət orqanları ilə birlikdə işləyir. Daha doğrusu, Azərbaycanın xüsusi xidmət orqanları Rusiya xüsusi xidmət orqanlarının təsiri altındadır. Biz bunu bilirdik. Mən şəxsən xatırlayıram ki, vaxtı ilə Rusiya xüsusi xidmət orqanlarının rəhbərlərindən olan Patrushev 2005-ci il parlament seçkilərindən sonra mərkəzi televiziya kanallarının birində Rusiyanın açıq elan eləmişdi, biraz da lovğalanaraq ki, biz Azərbaycanda rəngli inqilabın qarşısını aldıq. Yəni, onlar birlikdə hərəkət edirlər və xüsusilə də bizə qarşı, demokratik qüvvələrə qarşı. Amma bu dəfə Narışkinin çox səmimi etirafı, açıqlaması Azərbaycan hakimiyyətinin bütün o sonuncu maskasını da yırtmış oldu. Və indi Azərbaycan cəmiyyəti də, dünya birliyi də bilir ki, Azərbaycanın idarə olunmasında, o cümlədən onun daxili siyasətinin idarə olunmasında, dizayn edilməsində birbaşa Rusiya, həm də Rusiyanın siyasi hakimiyyəti yox, kəşfiyyat qurumları iştirak edir. Rusiya kəşfiyyatının rəhbəri əvvəla çox belə əminliklə deyir ki, Bakıda özümü öz evimizdə olan kimi hiss edirəm. Sonra da Azərbaycanda sistemdən kənar müxalifətlə mübarizəni Azərbaycan hökuməti ilə müzakirə edir. Sənə nə qalıb Azərbaycandakı sistemdən kənar müxalifətdən? Kim olursan sən Azərbaycanın daxili işlərinə qarışırsan? Görürsünüzmü? Hər şey bu qədər açıqdır. Normalda Azərbaycan hakimiyyətində o özünə hörmət hissi qalmış olsaydı, buna görə Rusiyaya demarş etməli idilər. Bəli, Azərbaycan tərəfi özü rəsmən açıqlama yaymayıb. Yəqin ki, onlar başa düşüblər ki, bunu elan eləmək ayıbdır ki, 33 il müstəqil yaşayan bir dövlətin daxili siyasətinin dizayn edilməsində Rusiya kəşfiyyatı iştirak edir. Ona görə də onlar bu barədə bir şey deməyiblər, yazmayıblar. Amma əgər Narışkinin idarəsi rəsmi saytında belə bir açıqlama verdisə, onlar buna etiraz eləməli idilər. Ümumiyyətlə, bilirsiniz, bu informasiya reaksiya məsələnin ikinci tərəfidir. Əsas odur ki, bu informasiya nəyə görə meydan açıb? Deməli, həqiqətən də oturub, bizə qarşı bircə plan qururlar. Çox açıq şəkildə bunu ifadə edirlər. Baxın, Azərbaycanda və Rusiyada sistemdən kənar müxalifəti terror qruplaşmaları ilə bir sıraya qoyublar. Bizi belə o cümlənin içində həmcins üzvlər kimi yazırlar. Sistemdən kənar müxalifət və terrorçulara qarşı, radikallara qarşı birlikdə mübarizə aparacaqlarmışdırlar. Həm də bunun hamısı güya qərbin manipulyasiyalarıymış. Nə deməyə? Azərbaycanda, Rusiyada elə bir qüvvələr ola bilməzmi ki, səmimi şəkildə öz xalqlarının azadlığı üçün çalışsınlar, demokratiya istəsinlər, görün, bunlar xalqları necə şantaj edirlər. Əgər sən demokratiya tərəfdarısansa, əgər sən insan haqları tələb edirsənsə, insan kimi yaşamaq tələb edirsənsə, deməli sən qərbin əlində manipulyasiya vasitəsisən. Görürsünüzmü, necə şantaj edirlər bütövlükdə xalqları. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, əslində Narışkin bu açıqlaması ilə, mən indi onun motivi haqqında da deyəcəm, onun motivi nə olub bu açıqlamanı verməkdə, bizim hamımızı məlumatlandırmış oldu. İndi artıq Azərbaycan xalqı da bilməlidir ki, bu cür ağır vəziyyətdə, qeyri-bərabər mübarizədə yenə də o azadlıq bayrağını əlində qoruyub saxlaya bilmiş ölkənin milli demokratik qüvvələri, ölkənin Avroatlantik məkana inteqrasiyasına çalışan qüvvələr, haqsızlığın, zülmün qarşısında duruş gətirən qüvvələr, bütün repressiyalara baxmayaraq hələ də mövcudiyyətini qoruyub saxlayan və Azərbaycan hakimiyyətini qorxuda saxlayan qüvvələr həm də Rusiyanın hədəfindədir. Baxın, mən bilirəm ki, məsələn, bu məsələdə Rusiya xüsusi xidmət orqanları, Rusiya kəşfiyyatı səmimidir. Onlar Azərbaycan hakimiyyətinə bizə qarşı mübarizədə təkcə ona görə kömək etmirlər ki, Azərbaycan hakimiyyətini, Əliyev hakimiyyətini iqtidarda saxlasınlar, bu onlara sərf edir. Amma həm də xalq cəbhəsi ilə keçmişdən qalma bir hesabları var. Azərbaycan xalq cəbhəsinin SSR-dən müstəqillik uğrunda hərəkata öncüllük eləməsini unutmayıblar. Azərbaycan Xalq Cəbhəsi partiyasının həmin o milli azadlıq hərəkatını aparmış yüz minlərin varisi olduğunu, həmin ideoloji dünya görüşünü bugün də daşıdığını unutmayıblar. Bilirlər ki, bu təşkilat kökləri xalqa dayanmış bir təşkilatdır. Necə ki, zamanında
O zaman Sovetlər İttifaqının müdafiə naziri Yazov elan eləmişdi ki, Bakıya ordunu ona görə salıblar ki, xalq cəbhəsinin strukturlarını dağıtsınlar. O vaxtdan bu vaxta qədər tam 34 ildir xalq cəbhəsinin strukturlarını dağıtmağa çalışırlar. Əvvəl Sovetlər İmperiyası, sonra ailə hakimiyyəti yenə də dağıda bilmirlər. İndi birlikdə planlar qururlar ki, necə bu sistemdən kənar müxalifətlə mübarizə aparacaqlar. Əslində bilirsiniz, bunu da mən açıq danışmalıyam ki, Azərbaycan hakimiyyətinin xüsusi bir köməyə ehtiyacı yoxdur. Azərbaycan hakimiyyəti müxalifətlə mübarizə aparmaqda nəyi bacarmır? Hüquq mühafizə orqanlarını cəbr vasitəsinə, təzyiq, repressiya vasitəsinə alətlə çevirməyi Azərbaycan hakimiyyəti yaxşı bacarır. İnsanları şərləməyi, ciblərinə narkotika qoymağı, qondarma ittihamlarla həbs etməyi Azərbaycan hakimiyyəti Rusiyasız da yaxşı bacarır. Azərbaycan hakimiyyəti özünün yerli istehsalı olan nə qədər üzə duranları var. Yerli istehsalı olan nə qədər saxta cinayət işi düzüb qoşanları var. Saxta cinayət işlərini müdafiə edən müstəntiqlər nə qədər desən. Saxta cinayət işləri ilə bağlı dövlət ittihamını irəli sürən prokurorlar nə qədər desən. Saxta cinayət işləri ilə bağlı saxta hökmlər çıxaran hakimlər nə qədər desən. Azərbaycanın dövlət orqanları özü artıq bir konveyer üsulu ilə onsuz da real müxalifətə qarşı mübarizə vasitəsinə çevrilib. Ona görə də burada sual yaranır ki, Rusiya xüsusi xidmət orqanları Azərbaycan hakimiyyətinə nədə kömək edə bilər? O cümlədən fiziki olaraq da Azərbaycan hakimiyyəti çox böyük pullar xərcləyir və Azərbaycanda müxalifətə qarşı hazırlanan o birliklər, məsələn, daxili qoşunlar, çeviş, polis alayı, o qüvvələr ordu birliklərindən daha yaxşı baxılır. Və onlar kifayət qədər fiziki cəhətdən hazırlıqlıdırlar ki, istənilən müxalifətin dinc mitinglərini, onsuz Azərbaycanda axı müxalifət istisnası olaraq dincdir. Həmin bu dinc, sivil mitingləri dağıtmağa Azərbaycan hakimiyyətinin fiziki gücü də çatır. O zaman bəs necə kömək edəcəklər Azərbaycan hakimiyyətinə? Burada bir neçə məsələ var, bir neçə variantlar var ki, Azərbaycan hakimiyyəti ilə nə ilə kömək edə bilərlər? Biri bundan ibarətdir ki, hər halda Rusiya xüsusi xidmət orqanlarının şərləmə, ssenari qurma, saxta işlər düzüb qoşmaq təcrübəsi Azərbaycandan çoxdur. Məsələn, indi mənə qarşı bir xüsusi istihdam qaydasında cinayət işi var. Olduqca primitiv. Yerli, beynəlxalq, kim eşidirsə gülür də buna. Nə olub? Ölkədə deməli, müxalifət partiyasının sədri hakimiyyətlə əməkdaşlıq eləyən şəxsə deyib ki, hakimiyyətlə əməkdaşlıq edirsən və buna görə adamı məhkəməyə veriblər və buna görə adamı azadlıqdan məhrum etmək istəyirlər. Gülüncdür, eləmi? Amma məsələn, 5-6 il bundan qabaq, yadınızda var yəqin ki, Salih Rüstəmli və digər cəhətçilərlə bağlı bir cinayət işi var idi. Onu, məsələn, Rusiya və Azərbaycan xüsusi xidmət orqanları bir yerdə hazırlamışdılar. O iş O da saxtaydı tamamilə. Salih Rüstəmli nə etmişdi? Siyasi məhbusların ailələsinə yüngülbari kömək etmişdi. Amma o iş necə düzü qoşmuşdular? Deməli, Salih Rüstəmlinin qardaşı oğlu, orada deməli ailəsi bizneslə məşğuldur Moskvada, Bakıdan məsələn mənzil almaq istəyir. Ora pul köçürdü. O işi götürüblər, axı ortada pul faktı var. Pulun Moskvadan Bakıya köçmə faktı var. Balaca bir faktı götürüblər, onu fırlatdılar ki, xalq cəbhəsinə yardım edilib, 100 minlərlə manat. Deməli, sonra biz nə qədər vaxt apardı, bu bizdən nə qədər vaxt apardı ki, onu biz ispatlayaq ki, adam həmin o ailəsini göndərdiyi pulla Bakının Yasamal rayonunda təzə tikilmiş binadan ev alıb. Ev də ortalıqda, pulun verildiyi ünvan da ortalıqda. Sonradan biz bunu ispatladıq. Amma ilk baxışda, hər halda Əli Kərimli Frənkəsin haqqında hakimiyyətlə əməkdaşlıq eləyib sözünə baxanda hansısa bir ssenariyə oxşuyurdu bu, eləmi? Deməli, Rusiya xüsusi xidmət orqanları Azərbaycan xüsusi xidmət orqanları ilə birlikdə Azərbaycan müxalifətçilərinə qarşı, vətəndaş cəmiyyəti nümayəndələrinə qarşı, necə deyərlər, o torba tikmə əməliyyatlarında iştirak edəcək. Onların bəlkə daha kreativlikləri var ki, çox primitiv olmasın bu ssenarilər. Bu ssenarilər primitiv olmasın, bir az inandırıcılığı olsun. Məsələn, variantın biri budur, əməkdaşlığı. İkinci, daha ciddi variant. Rusiya neçə müddətdir ki, Qərblə ciddi təbliğati konfrontasiyadadır. Və buna görə də hal-hazırda bütün resurslarını istifadə edir ki, internet üzərində özünün avtonom nəzarətini qursun. Deməli, indi Rusiya bundan ötürü, məsələn, bu
müzakirə olunan dövlət büdcəsində 1 milyard dollara qədər məxsusi olaraq bu sahəyə pul ayırır ki, Rusiyanın internet şəbəkəsini dünya şəbəkəsindən hardasa ayırsın. Dünya şəbəkəsinin təsirini Rusiyada azaltsın. Konkret olaraq, məsələn, YouTube kanallarının, YouTube-un bütövlükdə sürətini aşağı salmaqdan ötürü yeni avadanlıqlardan istifadə edirlər. Mən istisna eləmirəm ki, yaxın vaxtlarda həmin avadanlıq və vasitələrdən Azərbaycana da verə bilərlər. O cümlədən, başqa sosial şəbəkələrin məhdudlaşdırılması ilə bağlı savaşın getdiyi 2 il yarımın ərzində Rusiya müəyyən bir təcrübə topluyor. Azərbaycan hakimiyyəti də böyük pullar xərcləyir, özünün troll ordusu var. Şikayətlər etməklə müxalif sosial şəbəkə resurslarının intensivliyini aşağı salır, onların görünmə imkanlarını aşağı salır. Bütün imkanlardan istifadə edirlər. Yəni, Azərbaycan hakimiyyəti də bu sahədə müəyyən bir dırnaqarası nailiyyət əldə edib. Amma yəqin ki, Rusiyanın bu dırnaqarası nailiyyətləri daha çoxdur. Və ona görə də mən güman edirəm ki, həmin o ortaq əməkdaşlıq sahələrindən biri virtual aləm olacaq, internet dünyası olacaq. Azərbaycanda da sosial şəbəkələrinin sürətinin aşağı salınması, sosial şəbəkələrdə müxalif mövqeyli səhifələrin, fəalların, profillərinin görünməz edilməsi, onlara qarşı kiber cinayətkarlıqdan istifadə edilməsi yəqin ki, həmin bu ortaq əməkdaşlığın daha bir sahəsi olacaq. Yeri gəlmişəm, mən hər zaman düşünürəm, bir dəfə də bu barədə danışmışam. Bilirsiniz ki, Azərbaycan hakimiyyətinin trollarının ən çox diqqət göstərdiyi mənə aid olan sosial şəbəkə resurslarıdır. Yəni, xüsusilə mənim Facebook səhifəm dırnaqarası böyük diqqət görür olardan. Mən nə paylaşıramsa, minin üzərində troll hücum çəkir ora. Mənim Instagram səhifəmə də, o cümlədən YouTube-da çıxışlarım olanda orada da, TikTok-da da, X platformasında hər yerdə Azərbaycan hökumətinin trollarının məxsusu diqqətini görürəm. Amma axır vaxtlar mənim diqqətimi nə cəlb eləmişdi? Baxmayaraq ki, mən ümumiyyətlə hər zaman Azərbaycan dilində danışıram. Çıxışlarım Azərbaycanca olur. Mənim auditoriyam da Azərbaycan dillidir. Özüm də Azərbaycan dilliyəm. Amma mənim yazılarımın, çıxışlarımın altında çox böyük bir rus dilli troll ordusu fəaliyyət göstərir. Məsələn, mən əvvəl düşünürdüm ki, bu yəqin Azərbaycan hakimiyyətinin trolları Moskvaya, Kremlə hesabat üçün Rusya yazırlar ki, görürsünüz, bax burada biz bu xalq cəbhəsinin sədrini burada necə atəşə tutmuşuq, bir kəlmə danışanda 1000 nəfər trolla cavab veririk. Amma indi mən düşünürəm, bəlkə bu Rusiyanın Azərbaycan hakimiyyətinə qardaşlıq yardımıdır. Çünki axı Rusiyanın troll fabrikası bütün dünyada məşhurdur. Rusiya bu sahəyə çox böyük vəsaitlər ayırıb, hətta ayrı-ayrı xarici ölkələrdə seçkiyə belə müdaxilə edəcək qədər güclü, qüvvətli, təsirli troll fabrikaları, troll ordusu yaradıb Rusiya. Yəqin ki, bu troll fabrikası məsələsində də bunlar bir yerdə əməkdaşlıq edirlər. Və nəhayət, bilirsiniz ki, Rusiya hakimiyyətinin çoxdan təcrübəsi var ki, öz siyasi abonentlərini ümumiyyətlə məsələni bir dəfəlik həll edəsin, öldürsün. Bu sahədə çox böyük təcrübələri var. Bilirsiniz ki, çoxlu sayda adamları öldürüblər, çoxlu sayda ictimai fəallar, jurnalistlər öldürülüb, Avropada öldürülüb, Böyük Britaniyada öldürülüb, həmin Rusiya hakimiyyətinin alternativində olan, ona abonent olan, rəqib olan insanlar və o cümlədən müxalifət liderləri də öldürülüb, Boris Nemtsov öldürülüb, Aleksey Navalny öldürülüb və Avropada Rusiya xüsusi xidmətinin böyük cinayətkar şəbəkələrlə əlaqəsi var. Bu çox önəmlidir. Mən ona görə də hər kəsi xəbərdar eləyirəm və bu mövzunu da ictimailəşdirirəm ki, mən istisna eləmirəm ki, Rusiya məsələn bu xidməti də göstərə bilər ki, Avropadakı, beynəlxalq aləmdəki cinayətkar şəbəkələrlə müəyyən əlaqələrin qurulması əlbəttə ki, Rusiyanın bu sahədə əli daha uzundur. Və o baxımdan həmin o cinayətkar şəbəkələrlə iş təcrübəsini də Azərbaycanla bölüşə bilər Rusiyanın xüsusi xidmət orqanları. Ona görə də biz hər halda özümüz üçün mesajı almalıyıq. Xüsusilə Azərbaycan xalqı mesajı almalıdır. Narışkin açıq-aşkar deyir ki, biz sizin hökumətlə sizin müxalifətə qarşı birgə fəaliyyət göstərməyi müzakirə edirik və qərarlar qəbul edirik. İndi Azərbaycan xalqı da bunun fərqində olmalıdır ki, deməli, bugün bu ağır, qeyri-bərabər şərtlər altında, haqqın yanında olan, hüquq və azadlıqlar uğrunda mübarizə aparan, hər cür resursdan məhrum olan müxalifətin üzərinə təkcə Azərbaycandakı tək adam hakimiyyəti özünün bütün inzibati zor aparatı ilə gəlmir, həm də böyük qardaşları Rusiyada özünün bütün kəşfiyyat orqanları ilə birlikdə bizim üzərimizə gəlir. Azərbaycan xalqının bilməli olduğu məsələnin biri budur. İkincisi, beynəlxalq aləm də bunu bilməlidir.
Azərbaycan hakimiyyəti müəyyən manevr etməklə çalışır ki, dünyadan gizlətsin ki, o necə Rusiya rejimi ilə iç-içədir. Amma Narışkinin bu açıqlaması bütün bu pərdələri götürür, maskaları götürür və bu iki rejimin iç-içə olduğunu bütün dünyaya göstərmiş olur. Və yeri gəlmişkən, mən hesab edirəm ki, Rusiya kəşfiyyatının şefinin bu açıqlaması təsadüf də deyil. Yəni, bu iki şeydən ola bilər də, belə şey açıb danışmaq. Ya sadəlövlükdən, necə düşünmək olar ki, bu boyda ölkənin xarici kəşfiyyatına rəhbərlik eləyən adam sadəlövlük olsun, deməli bu variant yoxdur da. İkinci nədir? Məqsədli. Məqsəd nədir? Bütün dünyaya göstərirlər ki, biz Azərbaycan hakimiyyəti ilə baxın, bax bir yerdəyik, birləşmiş qablar kimiyik, ətlə dırnaq kimiyik, bizim aramıza girməyin. Və Azərbaycan hakimiyyətinin məhz onlarla bir yerdə olduğunu həm Azərbaycan xalqına, həm dünyaya nümayiş etdirirlər. Ona görə də biz buradan özümüz üçün gərəkən nəticələri çıxarmalıyıq. Bəli, o zaman da asan olmayıb. Sovetlər İttifaqının əlindən Azərbaycanı qoparmaq və Azərbaycanda demokratiyanın qısa müddətə də olsa bərqərar olmasına nail olmaq o zaman da asan deyildir. İndi də asan deyil, amma inanın ki, mümkündür. Çünki əslində bu son açıqlamalar həm də onun təsdiqidir ki, istər Azərbaycandakı rejim, istər Rusiyadakı rejim özləri agoniyadadırlar, onlar narahatdırlar, onlar sonun başlandığını görürlər. Onlar ona görə də məhz bir-birlərinə bir təhər söykənərək, bir-birlərinə dəstək verərək daha bir müddət ayaqda qalmağa çalışırlar, amma heç bir faydası yoxdur, çünki artıq onlar mənən köhnəliblər, artıq gələcək dünyada avtoritar rejimlərin, diktaturaların, tək adam hakimiyyətlərinin yeri olmayacaq.